Bu videoda istediğim Bitcoin'in ümumi olarak ne olduğu ve diğer yaşamalarla müqayisədə hansı fərqlərinin olduğundan bəhs etməkdir. Yeni başlayanlar için Bitcoin sadece elektron ödeniş sistemidir. Elektron ödeniş sistemi dedikdə sadece bir vasitə, bir kanal nəzərdə tutulur, hansı ki iki tərəf internet üzərindən əməliyyat icra edə bilir. Bu tərəfləri Arzu və Babək adlandırıram. Deyək ki, Arzu hər hansı səbəbə görə Babəkə internet üzərindən pul vermək istəyir. Çünki o Babəkə pul borclu ola bilər və yaxud Babək ticarətlə məşğuldur və Arzu Babəkdən nə isə alır. Ya da Babək qeyri-komersiyadır və Arzu Babəkə ianə edir. Yəni, Arzunun Babəkə internet üzərindən müəyyən həcmdə ödəniş etmək istəməsinin bir çox səbəbi ola bilər. Əgər Babək elektron ödənişlərin bir növü olan bitcoinləri qəbul etmək istəyirsə, o zaman Arzu Babəkə müəyyən məbləğdə bitcoin göndərə bilər. Həqiqətən, Arzu və Babək arasındakı bitcoin əməliyyatı Arzunun Babəkə göndərəcəyi xüsusi qurulmuş ədədlər ardıcılığına bərabərdir. Bu bütövlüklə internet üzərindən olacaqdır. Bu ədədlərin müəyyən riyazi xüsusiyyətləri olacaqdır. Onlar kiminsə sistemi aldatmasını və mənfur əməlləri çətinləşdirir. Arzu bu əməliyyatı praktikada ya Bitcoin alıcısı adlanan xüsusi proqram təminatı yükləməklə, ya da onun üçün bu mexanikaları idarə edə biləcək xidmət verən üçüncü tərəflərlə işləyərək həyata keçirə bilər. Ancaq hər iki halda da müştəridə xidmətdə arzu üçün bu ədədləri yaradacaq. Digər tərəfdən, Babəkin də ya yüklənmiş proqram təminatı olacaq, ya da o da bu ədədləri götürmək və bu ədədlərə nə isə etmək üçün üçüncü tərəf kimi çıxış edən xidmətlərdən istifadə edəcək. Misal üçün, Babək də öz növbəsində bu ədədlərə nə isə ala bilər, yaxud o ədədləri real pul qarşılığında mübadilə edə bilər və s. İndi ağlınıza ilk gələcək suallardan biri. Mən buna daha öncədən bir növ eyham etdim. Daha öncə bu haqda bəhs etmişdim. İlk dəfədə niyə Babək bitcoinləri qəbul etmək istəsin? Axı, bitcoin sadəcə bir qrup ədəddir. Onun hansı real dəyərə sahib olması düşünülə bilər. Olduqca təəccüblüdür ki, bitcoinlərin həqiqətən dünyada real dəyəri var. Hər gün bu əməliyyatları üçün bitcoin qəbul edən daha çox satıcı peyda olur. Həmçinin, bitcoin mübadiləsi də var. Bitcoinləri daha çox yayılmış valyutlarla dəyişdirə biləcəyiniz yerlər var. Bəzi mübadilələr arasında ən böyük MTGOX-dur və MTGOX-da bitcoin-ə avro, yen və ya dollara dəyişə bilərsiniz. Onu indi bitcoinin cari qiyməti ilə mübadilə edə bilərsiniz. Bu videoya görə bir bitcoinin cari dəyəri təxminən 100 ABŞ dollardır. Bu ədəd dəyişkəndir, bu yeni valyutadır və müəyyən oynamalar olacaq. Amma insanların valyutanı daha yaxşı başa düşməsi ilə dəyişkənliyin azalacağı güman edilir. Amma düşünürəm ki, sonda nəzərdə saxlanılmalı odur ki, bitcoinin dəyəri sizin bitcoinlə nə əldə edə biləcəyinizə olan inamınızdan irəli gəlir. Dollar, avro ya da yen üçün etdiyiniz kimi. Bu valyutanın dəyərinə olan inam həmin valyutanı necə qiymətləndirdiyinizdir. Sizi maraqlandıran digər sual ilk növbədə insanların niyə bitcoinlə məşğul olması ola bilər? Başqa daha standart yollar yoxdur. Niyə Arzu və Babək PayPal-dan istifadə edə bilmirlər? Niyə onlar əməliyyat aparmaq üçün kredit kart nömrəsindən istifadə etmirlər? Niyə Arzu Babəkə elektron çək göndərə bilmir? Niyə digər yanaşmalardan daha başa düşülən, daha yayğın, daha sabit yanaşma istifadə etmirlər? Niyə daha yaxşısı ilə məşğul olmaq istəyirlər? Belə çıxır ki, bitcoinlərin diqqətə layiq bir neçə xüsusiyyəti var. Yeni başlayanlar üçün məxfilik var. Belə çıxır ki, bitcoin ekosistemində, bitcoin şəbəkəsi daxilində insanlar real dünyada kim olduqlarını açıqlamadan əməliyyat icra edə bilərlər. Bitcoin baxımından arzunun şəxsiyyəti sadəcə ədədlər ardıcılığından ibarət olacaq və bu ədədlər ardıcılığı effektiv şəkildə arzu üçün təxəllüs kimi fəaliyyət göstərəcək. Bu ədədlər ardıcılığının sizin real dünyadakı şəxsiyyətinizlə heç bir əlaqəsi yoxdur. Arzunun əməliyyat icra etdiyi heç kimin bilməsinə ehtiyac yoxdur. Onların narahat olmalı olduqları tək şey sistemdəki təxəllüsləridir. Bu tam olaraq olmasa da bir növ nağd pul istifadə edərək nə alabiləcəyiniz kimidir. Bir növ nağd pul istifadə edərək nə isə aldığınız zaman real dünyada kim olduğunuzla bağlı heç bir təfərrüat və ya sübut təqdim etməli deyilsiniz. Bu deyək ki, adınızı və faktura ünvanınızı və s. təqdim etməli olduğunuz kredit istifadə etməkdən fərqlidir. Yaxud adətən bank hesabı rekvizitlərinizlə bağlamağınız lazım olan elektron çək təqdim edərək deyək. İndi onu da qeyd etmək istəyirəm ki, nağd pul siyahəniz və ya nağd pul istifadə edilən əməliyyatınız olduqda, insanların bu əməliyyatlardan pis məqsədlərlə qanunsuz mal və xidmətlər almağı üçün istifadə etməyə cəhd etmə ehtimalı var. Bu, tamamilə anonimlik və məxfillik təxmin etdiyiniz zaman baş verən riskdir.
Ancaq kiminsə bir əməliyyatı şəxsi olaraq icra etmək istəməsinin və bütün dünyanın nə etdiyini bilməməsinin şübhəsiz ki, qanunun səbəbləri var. Bitcoin'in başqa bir xüsusiyyəti onun açıq olmasıdır. Sözün əsl mənasında hər kəs iştirak edə bilər. İnternet şəbəkəsi olan hər kəs Bitcoin əməliyyatı icra edə bilər. Başlamaq üçün etməli olduğunuz şey əvvəldə qeyd etdiyim kimi bu xüsusi Bitcoin alıcısını yükləməkdir. Bitcoin müştərisi və ya bu məsələdə siz MTGOX kimi bir xidmətdən istifadə edə bilərsiniz, hansı ki sizin üçün eyni işi alıcı ilə effektiv şəkildə görəcək. Uzun sözün qısası, Bitcoin alıcısı olan və ya MTGOX kimi birjada hesabı olan hər kəs Bitcoin əməliyyatları ilə məşğul ola bilər. Həmin əməliyyat, onun təfərrüatları, mexanikası istifadəçiyə şəffaf olacaq. İstifadəçinin tək narahat olma olduğu, arzunun narahat olma olduğu onun nə qədər pulunun olması və bu pulu Babəkə verib verə bilməyəcəyidir. Altdakı faktiki proqram təminatı bu əməliyyatın işləməsinin bütün əsas mexanizmləri ilə məşğul olacaqdır. İndi bu fərqlidir. Dollar kimi ənənəvi valyuta haqqında düşünəndə, əgər mən onlayn nə isə əməliyyat etmək istəyirəmsə, adətən mənə bank hesabı, kredit kartı və s. lazım olur. Təbii haldır ki, kredit kartı olmayan, bank hesabı olmayan insanlar var. Məsələn, təkcə ABŞ-da belə müəyyənləşir ki, indicə araşdırdım. Bank hesabı olmayan ailələrin sayı oxudum ki, şimalda təxminən 8%-dir. Bu olduqca yüksəkdir. Orada ənənəvi internet əməliyyatı icra edə bilməyən, lakin Bitcoin-dən istifadə edərək əməliyyat icra edə bilən çoxlu insan var. Yeri gəlmişkən, dünyanın hər yerində Bitcoin-dən istifadə edən insanlar var. Həqiqətən dünyanın harasında olursanız olun, internet şəbəkəniz olduğu müddətdə Bitcoin-lərlə əməliyyatlara başlaya bilərsiniz. Bitcoin'in qeyd etməyə dəyər başqa bir xüsusiyyəti onun mərkəzləşdirilməmiş olmasıdır. Bitcoin ekosistemində baş verənlərə həqiqətən nəzarət edə biləcək heç bir bank və ya mərkəzləşdirilmiş qurum yoxdur. Hər şey bu cür plansız edilir. Bu o deməkdir ki, siz bir əməliyyat etdikdə və ya arzu internet üzərindən Babəkə ilə əməliyyat apardıqda bu əməliyyat üçüncü tərəf vasitəsilə həyata keçirilməli deyil. Bu əməliyyatda mane olacaq heç bir bank yoxdur. Bunun da müəyyən faydaları ola bilər. Məsələn, bu o deməkdir ki, heç bir qurum Bitcoin-lərin pul tədarükünü birbaşa nəzarət edə bilməz. Bu, həmçinin heç bir qurumun aktivlərinizi görə bilməməsi deməkdir. Yaxud da heç bir qurum əməliyyatı geri qaytara bilməz. Bu, müəyyən satıcılar üçün şübhəsiz arzu olunandır. Bəzi satıcılar fırıldaqçılıqla bağlı narahatlıqlarına görə onlayn iş apara bilməyə bilərlər. Əgər əməliyyatların asanlıqla geri qaytarıla bilməyəcəyi bir sisteminiz varsa, alıcının nöqteyi nəzərindən onlar fırıldaqçılığın qarşısını ala bilərlər və bununla da bizneslərini tamamilə onlayn rejimə keçirə bilərlər. İndi qeyd etmək istədiyim, mərkəzləşdirmənin olmamasının bu son xüsusiyyəti şübhəsiz ki, bəzi insanlarda narahatlıq yaradır və ya Bitcoin ilə əlaqəsi yoxdur. Düşünəndə, bank kimi mərkəzi orqan ənənəvi valyuta kontekstində mühüm funksiyanı yerinə yetirir. Məsələn, banklar valyutaları təsdiqləyə bilərlər. Saxtakarlığa qarşı əməliyyatları təsdiqləyə bilərlər. Bitcoin də bu yoxlama əsasən Bitcoin şəbəkəsindəki digər tərəflər, digər qovşaqlar tərəfindən mərkəzləşdirilməmiş şəkildə həyata keçirilir. İndi bu seriyada qalan videoların məqsədi sistem mərkəzləşdirilməmiş olsa da Bitcoin əməliyyatlarının əsas mexanikasını və həqiqətən necə təsdiqləndiyini öyrənməkdir. Bütün bu işləri yerinə yetirmək üçün istifadə edilən olduqca təcrübələndirici texnikalar var. Bu yerdə Bitcoin haqqında bir ton sualınız ola biləcəyini gözləyirəm və bu tamamilə gözlənləndir. Bitcoin çox mürəkkəb bir protokoldur. Hərəkətli hissələri çoxdur. Düşünürəm ki, qarışıq bir yeri başa düşməyə çalışarkən və Bitcoin kimi mürəkkəb bir şey haqqında düşünərkən, əvvəlcə bütün hissələri tapmaq vacibdir. Beləliklə, sonda onların necə uyğunlaşmasını müəyyənləşdirəcəksiniz. Ümid edirəm ki, bu seriyadakı digər videolar bu müxtəlif hissələri başa düşməyə və bu yolda sizi maraqlandıran bir çox sualların həllini tapmağa kömək edəcək.